Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Hacı Qabul rayonunda Bakı-Qazax avtomobil yolunda yol nəqliyyat hadisəsinin baş verməsi ilə əlaqədar xilas edici köməyinə ehtiyac yaranması barədə məlumat daxil olub. Xəbər studiyaya verilən xəbərə görə, məlumatla əlaqədar Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilas etmə qüvvələri çağırış üzrə cəlb olunub. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, Mercedes və Kia markalı iki minik avtomobili toqquşub, iki nəfər avtomobildə sıxılmış vəziyyətdə qalıb. Həyata keçirilən xilas etmə tədbirləri nəticəsində iki nəfərin meyiti nəqliyyat vasitəsindən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib.